Mən bir dənə neymət deyəcəm, görün buna şükürləmişik biz. Bir də İmam Sadiqi gördüm. Loxmanı götürdü, bir tikəni. Bir söz nə deyirdi? Sənə həmd və səna olsun ya Rəbbəl aləm. Mənə o iştahını vermisən ki, mən bu loxmanı yeyə bilirəm. İştahaya görə şükürləyən olub. Heç çörəyi götürür, çörəyə görə şükürləmir. Bu da iştahını vermisən mənə. Sonradan baxıram, belə üstə bir xəstəliklər var. Dad bilmə itir, insanın yeməyə heç həvəsi olmur. Bir nəvər dedi, 20 ildir iynə dərmanla yaşayıram. Yeməyi dad bilmə yoxdur. Nə yeyirəm, dadını bilmirəm. İynə ilə dərmanla yaşayır 20 ildir ki, o xüsus bir az dadı duya bilsin, o yeməyi yiyə bilsin. Adam o ləzzəti duymasa, elə bilin, heç nə yemirsən də. Dad bilmə etdi, o xəstəlik oldu ya bir müddət. O korona. Görürdünüz, o dad bilmə də itirdi, axı insan bilmir nə yiyir. Hə, İmam deyir ki, ilahi, sənə şükür edirəm. Nəyə şükür edirsən, bəşər? Bu iştahanı mənə vermişsən.